Zahir, döyüşə sən də getməsən, torpağı düşməndən kim alacaq bəz? Dostu döyüşlərə çağrılan zaman, içdi öz özünə bir andı Zahir. Atanı, ananı yola gətirib, könüllü döyüşlərə yollandı Zahir. İgid oğulları, mərd oğulları, tanıtdı Qarabağ müharibəsi. Tezliklə belə bir qorxmaz oğulun, döyüş meydanında ucaldı səsi. Filmdə görünən döyüş səhnəsin Zahir ön cəbhədə canlandırırdı. Belə bir oğlun döyüşkənliyi bütün əskərləri ruhlandırırdı. Hamı söz açırdı qurur hissi ilə, Zahirin etdiyi şücayətindən. Döyüş yoldaşları vəzdə gəlirdi, nər kimi döyüşmək məharətindən. Qorxub çəkinmədən, heç nədən belə, döyüşdə hamıdan öndə dururdu. Dostu tərlan ilə çiyin-çiyinə, zalim düşmənlərə qan utdururdu. Bir elin qəhrəman iki övladı, birlikdə böyüyüb yaşa doldular. Ölüm də dostluğu qıra bilmədi, ikisi bir yerdə şəhid oldular. Düşmən gülləsinə tuş gələn dostlar, vida eylədilər həyatlarıyla. Elə birlikdə də geri döndülər, bayrağa bükülmüş tabutlarıyla. Şamaxı yurdunun iki yer oğlu, İki mehriban dostu Zahir və Tərlan zirvəyə yazdılar dost sədaqətin. Heç vaxt ayrılmayan iki qəhrəman, vətənim sağ olsun deyən ananın balası cəngavər mərd olmalıydı. Döyüşə girəndə canavar kimi əyilməz vüqarlı sərt olmalıydı. Dərdini içində gizlədən ata, təmkinli bir kişi, səbirli bir ər, elə bir atanın oğlusan sən də ot kökü üstündə bitər deyiblər. Gözünün yaşı ilə ömür yoldaşın, yanan ürəyini soyuda bilmir. Sığınıb o sənli xatirələrə, qəlbini yenə də ovuda bilmir. Əmanət eyləyib getdiyin evdə bir mələk böyüyür, bir ər böyüyür. Atanın adını daşıyan Zakir, əsl sənin kimi əsgər böyüyür.
nefrete çevrildi bakışlarınız. Kanlı seçilerden akışlarınız. Güllere gark olmuş baştaşlarınız. Namusun gayreti taşı şehitler. Dünyanın heyrete salan oldunuz. Azadlık odunda yanan oldunuz. Köçü büreklerde kalan oldunuz. Unutmak olar mı sizi şehirler? Dünyanın heyrete salan oldunuz. Azadlık odunda yanan oldunuz. Keçi büreklerde kalan oldunuz. Unutmak olar mı sizi şehirler? Unutmak olar mı sizi şehirler? Asla basla torpaq ayağınızı. Orada şəhid nəfəsi var. Qan qarışmış o palçıqdan sönmüş şəhid həvəsi var. Qurban olum, yavaş gezin o dağlarda, o daşlarda. Qara şanlı bir ananın dağlar boyda yarası var. Bütöv olmuş vətənimin yarsız qalmış gəlini var. Gecə yarsısına ata, ata, ata deyən körpəsi var. Asla deyin, asla gülün, yavaş salın siqnalları. Bir ananın, bir atanın bala, bala, bala deyən naləsi var. Azad oldun Şuşa, Laçın, şəhid oldu igidlərim. O bəylərin, gəlinlərin bəzənməmiş xomçası var. Bir də yaşı qurumayan, bir ağ bir çiçək nənəsi var. Yenilməz vətənin qəhrəman oğlu, döyüş meydanında aslana döndü. Yurdu azad etdi şəhadəti ilə. Qarabağ yolunda qurbana döndü. Necə dözmək olar belə zillətə? Qurban olaq sizdə olan qeyrətə. Özü ölüb məlhəm oldu millətə. Şəhid canı ilə loğmana döndü. Tarix elməsini dumandan qurub, cənnətdə qonşusu peyğəmbər olub, yanında poladla mübariz durub. Aman Aliyev Təllan baxaraq hər yana döndü. Manakov Zahir baxaraq hər yana döndü. Hər yana döndü. Çox sağ ol. Təşəkkür edirəm sənə hazırlayan müəlliməyə, müəllimiyə və müəllimə. Çox sağ olun qızım. Sağ olun.